Salam dostlar, necəsiz dostlar? Bugün 1 dərəcəli oynayacağıq, amma oyuna başlamadan əvvəl sizə bir də şey bildirmək istəyirəm ki, admin olmaq üçün, admin olmaq əslində hamı admin ola bilər. Çox asandır. Sadəcə hesabınız biraz güclü olmalıdır, da biraz çox yox. Deməli, YouTube kanalınız olmalıdır. YouTube-da 3 ay dayanmadan, 3 ay boyunca hər gün video paylaşmalısınız. Video paylaşdıqdan sonra da adminlik olacaq. Adminlik qazandıqdan sonra isə hər ay 150, 15k elmas alacaqsınız. Mesaj yerinə gələcək deyə buradakı qutuya, postuya. Mənim hesabım 49 gündür ki, hələ var. Buradan da gördüyünüz kimi 49 gündür var. Əvvəlki hesabım çalınmışdı ona görə. Amma ki, indi üzdən baxa bilərsiniz də nə qədər elmas yüklədim. Görürsünüz, 2 dənə yumruq desənim var. Nəysə, burada gəliş animasyonu sizə bir də burada bu sonmuş çarxlarda nətər tək atmaq ya ikincidə çıxarmağın yolunu deyirəm. Bu ikisini çıxartmışdım bunda. Birincidə, yəni 9 almasa tək atdım. Sonra sadəcə bu üçün çevirdim ki, bu ikisindən biri çıxar, qəşəngdir də ona görə. Burada da mənə çıxan bir də bu olub. Nəysə, bu da qəşəngdir. Buradasa, burada 19-cu elmasda çıxdı. Birincidə bu çıxdı, sonra da bu çıxdı. Sonra çevirdim ki, birdən mataskı falan çıxar. Nəysə, onsuz da bu hiper kitab gələndə gəlinəcək. Çox uzatmadan keçək videomuza. Bəli dostlar, gördüyünüz kimi mən bir dənə də hiper kitabı fırlamışam. Fırlamışam deyəndə ifadəni almadım, amma yəni bu çıxdı, dərəcə daha çıxdı. Marketdə olan var ya, Galaxy hiper kitabı. Onu eləmişim. Səslər də almışam, ona görə ayaq səsi falan az gələcək. Bir də xış-xış səs gəlsə indidən bağışlayın, çünki əlim səs yerinə deyir ona görə. Ama getdi tapdım. Ya çevireyim. Onu bir götür. Biri de geldi gördüm. Bugün öldü diyor. Bakacağım hele. Ay gibi. Ya da vurma. Ay. Neyse. Bura düşməyəcəm. Çünki yenə o orada çoxdan pısıb. Deyib bura. Ay, vəbşi biz onun var. Düşür. Ölərəm. İkinci oyun oynayarıq. Ölmərəm də keçsin. Neyniyək dayı? Yəni, buradakı evə düşüm ki, orada üstündə görsənməsin ki, adam düşdü. Dedim. Tamam, tamam, tamam. Ay da, can drone'undan işləmişdi. Bu arada bu sezonda olamadım, amma ki gələn sezon gələndə kürəsələ kazacağım birini. O biri sezonda da 1000 neçə kilim olmuşdu. Bu indiki sezonda 800 neçədir. Tam dəqiq bilmirəm, amma deyəsən 800 olmalıdır. Mən sizi gözləməyin başlayanda keçəcəm. Gəldim dostlar. Kalahari düşdü. Kalahari ən sevdiyim adadır. Yəni, məncə Bermudadan daha maraqlıdır bura. Burada həm də hər yer açıqdır, ona görə uzaqdan uzaq adam görmür. Bura ən çox Kalaharidən çox adam düşünən yer buradır. Elə bil ki, Peyakdır burada. Neyse. Thompson. Nerede? Gözdə bir də ot olaq. Deyəsən bot deyim. Bir də qatmayayım. Sonunu sonra bu biri. Ay, nasıl olsaydı? Götürərdim. Ya, gülləsi buradadır. Ben mi getirdim? Ya da kırmızı güllə götür. Bəlkə dəyişdim. Burada çıxladım var. Bir tane. Ay, tamam. Hector'u da götür bizimle. Neyse, bir gidelim. Gözləyindim ha. Gözlə. Mən heç gözləyim. Başımın olmasın. Yerimizin. Nasıl düşünüyorsunuz bilmiyorum ama ben de bilmiyorum. Ne kadar? Allah. Ne oldu? Gözdə gəl. Gəl, buradan çəkdim. Bizdə də var ay burada. Gəl. Ay, dam. Heç olmaz. Nəysə. Dostlar, əsas odur ki, admin olmağın yolunu dedim. Bir də ki, UID-mi də göstərim, ID-mi də göstərim. İstəyirsinizsə, gəlin VS ataq. Məni uçsuz, ümumiyyətcə bu klana da istəsəz gələ bilərsiniz. Bir də ücretsiz elmas qazanmaq istəyirsinizsə, görünməzi takib edərək çəkilişlərə qatılıb elmas qazana bilərsiniz. İndi mən UID-mi göstərim. Hə. UID-im 113 910 549 97-dir. İstəsəz UID-imə atıb, istək atıb, sonra da VS ata bilərik. Əgər istəmirsinizsə də atmarıq. Nəysə dostlar, sağ olun, salamat qalın. Kanala da like atıp abunə olmağı unutmayın, zəhmət olmasa.